Salamu aleikum və rahmetullah və bərəkətu. Subhanallah. Bu xərəyə bir baxın. Xərənin üstündəki dəmir barmaqlıqlara bir fikir verin. Bu nə üçündür bilirsiniz? Bir qadın öldükdə, onun məzarlığı apararkən bu dəmir barmaqlıqların üstünə parça atılır ki, qadının bədən əzaları bilinməsin. Subhanallah. Hətta öldükdən sonra belə İslam qadının bədənini, namusunu qorumağın dərdinədir. Lakin bu gün özlərini müsəlmanam deyən diri qadınlar heç bunun dərdinə düşmürlər. Əslində heç onlara diri də demək olmaz. Namusunun dərdinə düşməyən bir insanın diriliyinin nə faydası ola bilər axı? Sübhanaullah. Gördünüz qardaşlar. O xərəyə fikir verdiniz. İslam qadının bu dünyadan ölüb torpağa tapşırılana qədər namusunu qorumağın dərdindədir. Görürsünüz? İslam budur. Baxın, budur İslam. Kişilər hətta öldükdən sonra belə qadınlarını qısqanırlar. Dirilikləri demirəm, ölü qadınları da qısqanırlar. Sübhanaullah. Bəs bu gün bizim müsəlman ölkəmizdə insanlar nə edir? Qadınlar sosial şəbəkələrdə özlərini reklam edirlər. Şəkillər, videolar, nə bilim, qadınlar kişiləri, kişilər qadınları paylaşırlar. Aləm dəyi bir-birinə. Subhanallah. Siz nə edirsiniz axı? Danışanda ağzı dolu danışırsınız. İmam Şamil'dən danışırsınız. Nə bilim, İmam Şamilin şəkillərini, statuslar paylaşırsınız. Əsiz heç bilirsinizmi İmam Şamil kim olub? İmam Şamilin evinin qadınları onlara yad kişi əli dəyməsin deyə, namuslarına ləkə dəyməsin deyə özlərini sıldırım qayadan aşağı atıblar. Amma bizimkilər bu gün özlərini toyda rəqspolun tam ortasına atırlar. Yad kişilərin qabağında sirkələnirlər. Bəs mənə maraqlıdır onların kişilərində, qardaşlarında zərrərə qədər qısqancılıq hissi yoxdurmu? Mən inana bilmirəm, yəni həqiqətən də bizim millətimiz Hansı ki, kişilik, mərdlik simvolu olan millətimiz namus, qeyrət kimi dəyərlərdən bu qədər uzaqlaşıblar. İndi ola bilsin bəziləri çıxıb deyəcək. Nədir? Yəni sən bizə kişi değilsənmi demək istəyirsən? Subhanallah. Xeyr, mən demək istəyirəm ki, əgər sən kişisənsə, bəs Allah rəsulu kim idi? adlarınına örtünməyi əmr edən, səhabələrini də qısqanclığa çağıran Allah rəsululu kimi idi bəs o zaman. Səhabələri heç qısqanclığa çağırmaq da ehtiyac yox idi. Çünki onlar kişi idilər. Kişinin də təbiəti budur zaten. Kişi qısqancdır, qoruyub qollayandır. Müslüman ölkəsi olduğumuz halda qadınlarımız elə geyinirlər, bəlkə də heç Avropa ölkəsində belə geyinmirlər. Baxın qardaşlar, heç bir namazını ötürməyən, amma qızının da hara gedib hardan gəldiyinə fikir verməyən ata və heç bir namazını ötürməyən, amma bacısının və yoldaşının nə viddə yola çıxdığına fikir verməyən qardaş, qəbrə girəcəyiniz o gündən qorxun. Baxın, bura gələcəyiniz o gündən qorxun. Açıq saçıq geyinən xanımlar, siz də bura baxın. Burdan heç kəs geri qayıtmayıb. Cənnət cəhənnəmə inansanız da inanmasanız da, qəbir əzabına inanmasanız da bura girəcəksiniz. Və sizin inanmamağınız bu gerçəyi dəyişməyəcək. Bura girəcəksiniz. Hələ ki gec deyil, tövbə edin. Assalamu aleykum və rahmetullah və bərəkət. Əziz bacı və qardaşlarım, kanala dəstək olmaq üçün və kanalda mövcud olan bunun kimi bir çox faydalı biliklərini daha çox...